Salam dostlar, yeni toplan 9-lar üçün verilmiş 12-ci mətnimizin izahına baxaq. Mətnimiz səhifə 222-də olan Kenquri mətnidir. Vaxt itirməsin deyə mən mətnə oxumuram. Siz sualları və mətnə oxuduqdan sonra cavablarınızı qeyd etdikdən sonra bizim izahları yoxlaya bilərsiniz. İndi 11-ci sual ilə başlayaq. Deyir ki, mətndə çərçivə daxilində verilən sözün mənasına uyğunluqla işlənən cümləni müəyyən edin. Çərçivə daxilində verilən sözümüz çıxarıb sözdür. Amma biz bu sözü mütləq şəkildə cümlə daxilində oxumalıyıq. Gəlin oxuyaq. Deyir ki, Balaşan qırı anası ilə yanaşı oturanda zaman adi bir xışıltı səsi eşidib qorxsa, cəld anasının kisəsinə girir, yerini rahatlayandan sonra başını çıxarıb ətrafına baxır. Başını çıxarıb ətrafına baxır, həqiqidir. Deməli, bizə həqiqi mənada işlənmiş nümunə lazımdır. Ada deyir ki, müdir əlini işdən çıxarıb. İşdən çıxarmaq məcazidir. Sürücü əlini maşının pəncərəsindən çıxarıb, arxadakı maşına maşına işarə etdi. Əlini pəncərədən çıxarmaq həqiqidir. Deməli, doğru cavab B-dir. Digərlərindən də baxaq. Qara eynəclə adam özünü sudan sudan quru çıxarmaq məcazidir. Mən səsimi çıxarıb, səsimi çıxarmaq məcazidir. Yazdaşı səhfləri çıxarib, səhfləri çıxarmaq məcazıdır. Doğru cavab oldu B. Deməli, deyir ki, planın tərkib hissələri ilə bağlı uyğunluğu müəyyən edin. Giriş, əsas və nəticə. Gəlin mətnimizin tərkib hissələrini müəyyən edək. Giriş hissəmiz birinci abzasdır. Baxın, bu hissə girişdir. Nəticə hissəmiz sonuncu abzasdır. Yəni bu hissədir. Nəticə. Yerdə qalan bu hissə, yəni birinci və sonuncu abzaslar arasında qalan hissə əsas hissədir. Tərkib hissələrimizi bildik. İndi keçək planın bəndlərinə. Çenqurun bədə, bədən quruluşu, çenqurun bədən quruluşu haqqında biz əsas hissədə məlumat verəlik. Deməli, içəy yazırıq A-nı. Qəribə ad vermək. Qəribə ad verməni biz əsas hissəyə de, giriş hissəsi yaza bilərik. Çünki orada deyir ki, Avstraliyaya gələnlər, yəni turistlər həmin heyvanın adını soruşurlar. Yerli xalq isə çenquru, yəni mən sizə başa düşmürəm deyir. Ona görə də Avstraliyalar bu heyvana çenqru ad verirlər. Yəni elə fikirləşirlər ki, bu heyvanın adı çenqurdur. Əslində isə yerli xalq onlara deyirdi ki, biz sizi başa düşmürük. Deməli, çenqruya qəlib adı verilməsi girişə yazırıq B, davam edib ala çenqru əsas hissədə C, çenqrunun faydası isə ən sonuncu abzasda qeyd edilib. 3-də yazırıqdı. De. Deməli, 1 B, 2 A C, 3-dür. Cavab A variantı. Mətnə əsasən yanlış fikirləri müəyyənləşdirin. Çənqırın sözə təsadüf nəticəsində yaranmışdır. Doğru fikirdir. Biz bunu birinci abzasdan e, deyə bilərik. Çənqırın ayaqları yalnız hərəkət, hərəkət etmək üçün də bu yanlış fikirdir. Nəyə görə yanlışdır? Gəlin fikrimizi sübut edək. Məsələn, orada qeyd edir ki, deyir ki, çənqırın davayaqları onların ünsiyyətinə kömək edir. Baxın bu hissə. Çənqırın davayaqları onların ünsiyyətinə kömək edir. Deməli, ikinci verilən fikir yanlışdır. 2-ni götürürük. Kängürlər adətən 10 ildən az yaşayırlar. Bəli. Sonuncu abzasda deyir ki, kängürlərin ömrü ən azı 10-15 ildir. Deməli, 10 ildən az yaşayırlar fikri doğrudur. Dünyaya yenəcə görsəsən, balı kängürünün çox iti görmə qabiliyyəti olur? Xeyr, ümumiyyətlə o görmür. Hətta qeyd edir ki, Məsələn deyir ki, 2 metr yarım uzunluqda olan hər cin qırının dünyaya gətirdiyi balanın uzunluğu təqribən 3 santimetr, gözləri isə çor olur. Yəni bağ çəchdikdən sonra o anasını kim görməyə başlayır. Deməli, 4-də yanlışdır. Doğru cavabımız olacaq 2 və 4. 114 Bir çox canlıların barmaqlarının, barmaqvari üzləri mənasındadır. Fikri üstündəki rəqəm yazmış hansı sözün şərhi ilə bağlıdır. Deməli, üzərində rəqəm yazılan sözlərimiz vardır. Məsələn, çınqırın davayaqları, ayaqlar sözü, sonra 2 əl sözü, 3 də qeyd edilib, deməli pəncə sözü, 4-də barmaq, 5-də isə caynaq. Verilən ə, şərh əlbəttəcə caynaq sözü ilə bağlıdır. Caynaq da neçəndir? 5. Deməli, çaynaq nədir? Bir çox canlıların barmaqlarının qarmaqvari ucları mənasındadır. Deməli, doğru cavab 5. Mətndə hansı suala cavab vermək olmaz? Çənqurlar nə ilə qidalanırdı? Mətni diqqətlə oxuyanlar görəcək, çənquru otlayan heyvandır, deməli otla qidalanır. Çənqurların vətəni haradır? Birinci abzasda qeyd olunur ki, Avstraliyadır. Çənquru balasını necə müdafiə edir? Bu yanlışdır, çünki çənquru balasını müdafiə etmir. Hətta qeyd edilir ki, Hər hansı bir təhlükə olar, olarsa, ana çənqırını qaçarcaq, balası nəyidir? Ana çənqırı balasını kisədən çıxarır. Deməli, cavab C variantdır. D-yə baxaq. Bir çənqırların boyu nə qədərdir? Qeyd edilir ki, 2 metrdən çoxdur. 2 metr yarım da hardasa. Deməli, çənqırlar ünsiyyətində nə kömək edir? Çənqırların ünsiyyətinə bayaq da getdirdiğimiz kimi dağ ayaqları kömək edir. Doğru cavab oldu C. 116 tünd qara hərflərlə verilən ifadənin kontekstə görə qarşılığını işləndir. Cümləni müəyyən edin. Bizə verilə bil hansı söz? Mühafizə olunmaq sözüdür. Gəlin yəni, cümlə daxilində oxuyaq. Deyir ki, "Qəymətli xəzinə vətəndən istifadə məqsədi ilə ovlandığına görə dövlət tərəfindən mühafizə olunurlar." Yəni dövlət tərəfindən qorunurlar. A variantında qeyd edirik ki, "Vətəni qorumaq hər kəsin borcudur." Burada qorunmaq sözü işlənsə də, amma doğru mənanı ifadə etmir. Yəni mətnimizin Orda hər hansı bir heyvanı müdafiə etmək, mühafizə etmək, qorumaq mənasındadır. Buradəsə tamamilə fərqli anlamdadır. Ona görə A-nı silirik. O yarışda zəif müdafiə olundu, uyğun deyil. Ön tərəfi qorumaq bizim komandaya tapşırıldı, uyğun deyil. Mədəniyyət abidələri dövlətimiz tərəfindən qorunur. Bəli, doğru cavabdir. Burada saxlamaq sözünü işlədə bilərik. Məsələn deyir ki, e, məsələn, çənqırı dövlət tərəfinə qorunur. Yəni saxlanılır. Mədəniyyət abidələri dövlətimiz tərəfindən qorunur, yəni saxlanılır. Doğru cavab D. Yuxarı itdim. Verilmiş fikirlərlə mətnin hansı tərkib hissələrini genişləndirmək olar, uyğunluğunu müəyyən edin. 1-ci fikirdə qeyd edilir ki, balaca çənqur bir müddət bir müddət ana südü ilə qidalanmalı olur. Ümumiyyətlə balaca çənquru haqqında biz məlumatı deməli əsas götürürük. Ona görə 1-bi 1-ə yazırıq 1. Bu heyvanın yaşadığı ölkə bitdir ki, örtü ilə zəngindir. Bu isə bizim, deməli, giriş hissəmizə aiddir. 2-yə yazırıq A. Bu heyvanlar ovlamaq qadağan olunub. Qadağan olmaması haqqında isə biz məlumatı sonuncu abzasda, yəni nəticə hissəsində əldə edirik. Deməli, 3 C. 1 B, 2 A, 3 C. Yəni doğru cavabımız oldu 117-də A variantı. 118 Mətnin əsas hissəsinin məzmunu ilə uyğun olmayan cümlələri müəyyən edin. Çinqırların dalayaqları onların hüseyətinə kömək edir. Bəli, əsas hissədə qeyd edilir. Kiçədən yerə düşən çinqır balası özünü müdafiə edə bilər. Doğrudur. Getdikcə isə gözləri açılmağa, anasının gözlərinə bənzəməyə başlayır. Bu halda da məlumatı biz əsas hissədə alırıq. Bununla da çinqırların nəssi kəsilməmişdir. Nəssi kəsilmək artıq sonuncu abzasda ə görürük. Sonuncu absasda hansı hissədir? Nəticə hissəsi. Deməli, əsas hissəyə aid olmayan variant D variantıdır. 119. Mətni asan cədvəldəki boş xanallara uyğun cavablar yazmaqla onu tamamlayın. Deməli, nəticə hissəsində dey deyilir ki, kənqur cəzə bilmir, tullanır. Buna səbəb nə idi? O da qeyd edir ki, çenqurların dal ayaqları, e, deməli, qabaq ayaqlarından uzundur, ona görə də onlar cazəbilmir, tullamır. Yəni yazır ki, dal ayaqlarının qabaq ayaqlarından uzun olmasa. Sonra içində qeyd edir ki, ətindən, xəzindən istifadə məqsədi ilə ovlanır, ovlanılır. Nəticədə, nəticədə yaza bilər ki, e, dövlət tərəfindən mühafizə olunur. Və ya həm də nəsi kəsilməkdə olan heyvan kimi dövlət tərəfindən mühafiziyə alınır. Üsə qeyd edir ki, balasının kiçədən tolaması bala çənqırın həyati üçün təhlükədir. Nəyə görə təhlükədir? Çünki artıq özünü qor qor qorumağı bacarırdı. Yəni yazırıq ki, kiçədən yerə düşən bala çənqırı özünü müdafiə edə bilərdi. 120. Mətnində nöqtələrin yerinə uyğun gələn ifadəni müəyyən edin. Nöqtələrə görə hardadır? Elə çeçən quru dal ayaqlarını dal ayaqlarını nə yaza bilərik bu hissəyə? Gəlin bu hissəni təmiz deyim, rahat bir şəkildə görə, görün. Deməli, deyir ki, belə ki çenqrı da ayaqlarını yerə çırpırdı, nə bilim, yerə vururdu və yaxud da yerə döyəcəyi idi. Bu şəkildə yerə döyürdü. Bu şəkildə qeyd edə bilərsiniz. İzahımız bu qədər. Ümid edirəm ki, sizin üçün faydalı oldu. Sağ olun.